Gördüyünüz bu mallar Füzuli rayonunun aşağı Yağlıvənd kənd Baxtiyar Əzimov adına tam orta məktəbin direktoru Səidə Hacıyevan mallarıdır. Məktəbin həyətini firma düzəldərək özünə mal saxlatdırır. Kanalımıza müraciət edən Ziyafət Aliyeva bildirir ki, Füzuli rayon Bəxtiyar Əzimov adına olan Arazi Yağlıvənd kənd orta məktəbinin vəziyyəti heç də ürəyə çan deyil. Əlavə edir ki, məktəbin istiliyinin və şəraitinin olmaması səbəbindən valideynlər övladlarını məktəbə göndərmir. O iddia edir ki, məktəb direktoru Səidə xanım öz həyat yoldaşını və qızını məktəbə işçi olaraq götürüb və məktəbin həyatını malqaranın otlaq sahəsinə çevirib. Şikayətçi kanalımız vasitəsilə aidiyyət qurumlara müraciət edərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar, video reportajda. Bura Bəxtiyar Əzimov adına Arazi Yağlıvənd kənd tam orta məktəbin sinif otağındayıq. Fevral ayının 1-i 2022-ci il tarixdən 2018-2022-ci il tarixə kimi 25 şagird olan bir sinifdən gələn şagirdlərin sayı bunlardır. 3 nəfər şagird gəlib. Və məktəbin direktoru bunun haqqında heç bir tədbir görmür. Bu, fevral ayının birindən indiyə kimi davam edir. İndi isə digər sinif otağına girmişəm. Sinif otağında 24 şagird olmalıdır. Ancaq sübut üçün diqqətlə baxsa, sinifdə 2 nəfər şagird gəlibdir. Yəni, bütün siniflərdə vəziyyət bu vəziyyətdədir ki, sinifdə ancaq 2 nəfər uşaqdan hələ artıq ya 3 nəfərdən artıq uşaq gəlmir. Bütün siniflərdə budur. Yəni, əyanı sübut üçün mən bunu çəkib sizə göndərirəm ki, yəni bizim məktəbdə vəziyyət bu qaydadadır. Sinif rus kim olur? Sinifə heç kəs uşağını boşlamır. Xahiş edirəm, bunun haqqında tədbirlər görəsiniz və mənim bu çəkilişimi ictimailəşdirəsiniz. Bəxtiyar Əzimov adına Arazi Yağlıvənd kənd tam orta məktəbinin əyək yerindəyi, əyək yerində natəmizlik baş alıb gedir. Su sistemi yoxdur. Yəni, tualetdən ayrı çıxanda artıq su sistemi yoxdur ki, əl yolu. Məktəbin binasıdır, məktəbin həyəti köyüxtüca firması olub. Səidə Hacıyeva üçün. Baxın. Baxtiyar Əzimov adına tam orta məktəbin direktoru Səidə Hacıyevan mallarıdır. Məktəbin həyətini firma düzəldərək özünə mal saxlatdırır. Və malların südündən qatığından Füzuli rayon məktəb Maarif şöbəsinin müdürü Ramilla Məmmədovaya pay göndərir.